Bu şeir 1993-cü ildə şəhidlik zirvəsinə ucalan Nuruyev Hikmət Cəmiloğlunun əziz xatirəsinə ithaf olunur. Evin tək oğluydun, ümid yeriydin. Atana, anana qol qanad edin. Düşmənlər vətəni yağmalayanda, vətən, ölməmişəm, gəlirəm dedin. Elə qürurluydun, elə mərd idin. Sərhəddi qoruyub edirdin xidmət. At üstə gəzərək sərhəddimizi, deyirdin bu vətən bizə əmanət. O mənfur, o xain düşmən ordusu, o vaxt zəbt elədi torpağımızı. Ordumuz gücləndi, zaman dəyişdi, sancdıq Qarabağa bayrağımızı. Aldın ürəyindən yağı gülləsi, döyüşdün, düşmənə arxa dönmədin. Son sözün ay anam, ay vətən oldu. Ucaldın göylərə, yerə enmədin. Sən ey bu vətənin qəhrəman oğlu, bu xalq səni ürəyində daşıyır. Şəhidlər ölməz, ölmədin Hikmət. Bu dünya durduqca adın yaşayır. Bu dünya durduqca adın yaşayır.